İnsanı dəqiqliklə fikir ver nəzər elə Qəlbində olan niyyət olur məlum üzündən Allah sən özün daşlaşan insanları gördün Tut sirkələ hiddətlə tökülsün qum üzündən Bir mənzilə girdim ana gördüm qoca yaşda Tənhalığını hiss etdim onun məsum üzündən Evladları döymür qapısın yad eləyən yox Qəbristana çevrilmiş onun daxması gördüm Evladları döymür qapısın yad eləyən yox Qəbristana çevrilmiş onun daxması gördüm